Dünyada və Azərbaycanda baş verənlərdən xəbər verəcəyik. Axşamınız xeyir olsun. İTV Xəbərə baxırsınız. Xəbər bələdçiniz mənəm Jailə Həsənli. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Bir sıra birinci instansiya məhkəmələrinə hakimlər və sədrlər təyin edildi. Dövlət başçısı sərəncam imzaladı. Rayon təhsil idarələrinin yaradılması yerlərdəki təhsil şöbələrinin ləğvi demək deyil. Təhsil naziri məsələyə aydınlıq gətirdi. Türkiyə prezidentinin çağırışı ilə lirəyə inam bərpa olundu. Ölkə vətəndaşları valyuta dəyişmə məntəqələrinə axın elədi. İxrac yönümlü aqrar istehsal məhsullarına gömrük və vergi güzəşlərinin tətbiqi nəzərdə tutulur. Təfərrüatlar İTV Xəbərdə. İndi isə təfərrüatı ilə. Bir sıra birinci instansiya məhkəmələrinə hakimlər və sədrlər təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Müdafiə Nazirliyi geri qaytarılmış hərbi qulluqçuların adlarını açıqlayıb. Verilən məlumata görə, dekabrın 18-də gündüz saatlarında Laçın rayonunun dövlət sərhədli istiqamətində ordumuzun 2 hərbi qulluqçusu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Hüseynov Teymur Ələddin oğlu və əskər Mustafayev Murad Mikayıl oğlu əlverişsiz hava şəraitində yolu azaraq qarşı tərəfə keçib. Aparılmış danışıqlar nəticəsində hərbi qulluqçuların geri qaytarılması təmin olunub. Azərbaycan, Gürcüstan və İran arasında Fars körfəzi ilə Qara dənizi birləşdirəcək tranzit marşrut xəttinin çəkilməsi ilə bağlı razılıq region üçün əhəmiyyətli nəqliyyat töhfəsidir. Üç ölkə arasında baş tutan bu razılaşmadan sonra Zəngəzur dəhlizi Ermənistana Cənubi Qafqazda hansısa iqtisadi üstünlük verəcək yeganə tranzit marşrutu hesab edilir. İranın Azərbaycandakı səfiri Səyid Abbas Müsəvi ötən gün sosial media hesabında bu həftə İran, Azərbaycan, Gürcüstan, Qara dəniz və Avropanı əhatə edəcək yeni nəqliyyat dəhlizinin aktivləşəcəyi ilə bağlı məlumat paylaşıb. Dəhlizin qərb marşrutu Azərbaycan ərazisindən keçir. Hindistanla Rusiya və Şimali Avropa ölkələri arasında nəqliyyat bağlantısı yaradan Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin ölkəmizin tranzit imkanlarından istifadəsi baxımından vacib əhəmiyyətə malik olduğu vurğulanır. Son illərdə Azərbaycan apardığı iqtisadi siyasətin əsas hissələrindən biri də Azərbaycan nəqliyyat hubuna çevrilməsindən ibarətdir. Bu baxımdan bu yolun açılmağı da Azərbaycanın regionda mövqeyini nəqliyyat mərkəzi kimi daha da möhkəmləndirəcəkdir. Eyni zamanda bunun geosiyasi faydaları da olacaqdır və həm də tranzit ölkəsi kimi bundan gəlir əldə edəcəkdir. Əldə olunan razılaşma onu deməyə əsas verir ki, uzun illər boyu Ermənistan ərazisindən nəqliyyat dəhlizinin çəkilməsi planları fiyaskoya uğradı. Regionda yaranan reallıqlara əsasən hazırda Ermənistanın tranzit ölkəyə çevrilməsi üçün bir yolu var. Vaxtilə Azərbaycan torpaqlarını işğal edən Ermənistan bugün bütün parametrlərinə görə yalnız Azərbaycanın atacağı addımlardan asılıdır. Digər tərəfdən Azərbaycanın iqtisadi gücü və potensialı, eyni zamanda ölkəmizdə bundan öncə həyata keçirilən layihələr onsuz da Ermənistanla bağlı hər hansı bir perspektivin olmadığını ortaya qoyurdu. Bu aspektdən şübhəsiz Ermənistan tranzit ölkə olmaq imkanları məhduddur. Mahiyyət etibarilə bu həm də ondan irəli gəlir ki, Ermənistanda bugünə qədər hər hansı bir logistik imkanlar formalaşmayıb, yerinə yetirilməyib. Nəqliyyat dəhlizləri o zaman effektiv olur ki, ölkə ərazisindən bir neçə nəqliyyat koridoru keçir və həmin dəhlizlərin arasında əlaqə yaratmaq, yük daşımaları intensivləşdirmək mümkün olur. Hazırda Ermənistan ərazisində hər hansı nəqliyyat koridorunun olmamasına nəzərən deyə bilərik ki, Zəngəzur dəhlizi Ermənistana Cənubi Qafqazda hansı iqtisadi üstünlük verə biləcək yeganə tranzit marşrutudur. Süleyman Həmidov, Anar Qazadə, İTV Xəbər. Avtomobil marşrutunun inkişafı üçün biz Ermənistan-Gürcüstan sərhəddini Ermənistan-İran sərhəddi ilə birləşdirən Şimal-Cənub yolunun tikintisini həyata keçiririk. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Tbilisidə İqtisadi Əməkdaşlıq üzrə Ermənistan-Gürcüstan Hökumətlərarası Komissiyasının 11-ci iclasında deyib. Baş nazir bunun üçün Azərbaycanla razılığa gəlməyin vacibliyini xüsusi vurğulayıb. Biz İranlı və Gürcü həmkarlarımızla bu yolda işin səmərəli təşkili ilə bağlı fəal müzakirələr aparırıq və tamamilə mümkündür ki, burada tam qarşılıqlı anlaşmaya nail olaq.
Eyni zamanda diqqətinizə çatdırmaq istərdim ki, əgər biz Ermənistan-Azərbaycan avtomobil yolu ilə bağlı Azərbaycanla razılığa gələ bilsək, bu layihə şimal-cənub, şərq-qərb marşrutlarına çevrilərək əhəmiyyətli dərəcədə dəyişəcək. Biz artıq Azərbaycan Prezidenti İlham Əliyevlə dəmir yolu əlaqəsinin bərpası ilə bağlı prinsipial razılığa gəlmişik. Söhbət Arazdəyən, Culfa, Ordubad, Mehri, Horadiz dəmir yolunun bərpasından gedir. Ümid edirik ki, bu işləri yaxın 2-3 ildə başa çatdıracağıq. Ermənistanda sabiq prezident Robert Köçəryanın milli təhlükəsizlik məsələləri üzrə müşaviri olmuş Qarnik İsaqulyan saxlanılıb. Bu barədə məlumatı Ermənistanın İstintaq Komitəsi yayıb. İsaqulyanın vəkili bildirib ki, o, başnazir Nikol Paşinyanın keçmiş mətbuat katibi Vladimir Karapetyanı təhqir etdiyinə görə saxlanılıb. Xatırladaq ki, ötən il dekabrın 23-də Ermənistanın müxalif Milli Təhlükəsizlik Partiyasının rəhbəri Qarnik İsaqulyan ictimai zorakılıq çağırışları etməkdə şübhəli bilinərək saxlanılıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Nazirlər Kabinetinin iclasından sonra verdiyi açıqlamanın ardınca 1 doların məzənnəsi 13,44 lirəyə, 1 avronun məzənnəsi isə 15,23 lirəyə düşüb. Son günlər Türkiyədə doların sürətlə artan məzənnəsi Türkiyə Prezidentinin son çıxışından əvvəl 18 lirədən çox olub. Nəzərlərin yönəldiyi Nazirlər Kabinetinin icrası Prezident Rəcəb Tayyip Erdoğanın sədirliyi ilə başlayır. Toplantı bitir. Prezident qəbul olunan mühüm qərarları açıqlamaq üçün kameralar qarşısına keçir və vətəndaşlara səslənir. Sevgili millətim, biz sizi seviyoruz. Sizə inanıyoruz. Siz bizə inanın. Bugünə qədər inandınız, güvəndiniz. Ve 19 yıl Türkiye'nin altyapısıyla, üst yapısıyla nereden nereye geldiğini gayet iyi biliyorsunuz, biliyoruz. Bundan sonra hiçbir vatandaşımızın kur daha yüksek olacak diye mevduatını Türk lirasından dövize geçirmesine ihtiyaç kalmayacak. Erdoğan deyib ki, bir neçə aydan sonra ölkədə inflyasiya azalacaq, lirənin məzənnəsi yüksələcək. Prezidentin dediyi kimi də olur. Belə ki, çox keçmir, verilən mesajlar birjalara müsbət təsirini göstərir. Yeni iqtisadi tədbirlər paketinin açıqlanmasından sonra dollar və avro kəskin ucuzlaşır. Lirənin möhkəmlənməsi vətəndaşların da üzünü güldürüb. Bir çoxları valyuta dəyişmə məntəqələrini üst tutaraq əllərindəki xarici valyutanı lirəyə dəyişdiriblər. Dün akşam Başkanımızın açıklamasından sonra sert bir düşüş yaşandı. Piyasalarda her şey düzeleceğine inanıyorum. Bana göre düşmesi gerekiyordu. İyi oldu yani. Bana göre çok mutlu oldum yani. Kaybetsem de mutluyum yani. Valyuta pazarındaki dönüşü toy bayram kimi kaydedenler de olup. Ekspertlər bir neçə gün ərzində məzənnədə dalğalanmaların ola biləcəyini, lakin ümumilikdə yeni il öncəsi birjalarda sakitliyi müşahidə olunacağını düşünürlər. Bundan sonra göreceğimiz nokta dolarda 10 lira ana destek seviyesi, 15 lira yukarıda ana destek seviyesi. Bu bantta gidip geleceğine işaret veriyor. Qeyd edək ki, dollar və avronun məzənnəsində ötən axşamdan müşahidə olunan emmə bugün də davam edib. Son olaraq 1 dollar 18,40 TL-dən 11,80 TL-yə düşüb. Vişeqrad qrupu Xarici İşlər Nazirlərinin 6-cı toplantısında iştirak edən Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Avropanın enerji təhlükəsizliyi məsələsindən danışıb. Türk Axını 1 və Türk Axını 2 layihələri ilə bu bölgədəki ölkələri mavi yanacaqla təmin etdiklərini vurğulayan Çavuşoğlu, TANAP və digər layihələrlə də Azərbaycandan gələn qazın Avropalı tərəfdaşlara çatdırıldığını bildirib. Türk Axımı 1, Türk Axımı 2 bu projelerle de bu bölgedeki ülkelere biliyorsunuz doğalgaz ulaştırıyoruz. Ayrıca TANAP ve diğer projelerle Azerbaycan'dan gelen doğalgazı da yine Avrupalı dostlarımıza ulaştırıyoruz. Yani sadece terörle mücadele, göçle mücadele değil, güvenilir enerji kaynağı bakımından da Türkiye Avrupa için, bölge için önemli bir güvenilir bir ülkedir. Avropada da qazın qiyməti artmaqda davam edir. Bugün keçirilən hərracda qazın 1000 kubmetrinin qiyməti oktyabrın 6-sından bəri ilk dəfə 2004 dolları ötüb.
Yeni Azərbaycan Partiyasının təşkilatçılığı və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin tərəfdaşlığı ilə Azərbaycanın inkişaf modeli dünən, bugün və sabah mövzusunda konferans keçirilib. Konferansda dövlət quruculuğu, ölkənin iqtisadi və mədəni inkişaf modeli, diplomatiyada əldə olunan uğurlar, yeni mədəniyyət strategiyası və təhlükəsizliyin təmin olunması mövzularında həmçinin digər istiqamətlərdə müzakirələr aparılıb. Bildirilib ki, Azərbaycanın son 30 ildə keçdiyi inkişaf yolu bir model kimi qəbul edilib. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan bu siyasəti Prezident İlham Əliyev uğurla davam etdirib. 44 günlük vətən savaşının nəticələri regionda yeni imkanlar yaradıb. Tədbirdə həmçinin işğaldan azad edilən ərazilərdə həyata keçiriləcək layihələrdən də bəhs edilib. Azad olunmuş ərazilərdə də bir sıra böyük layihələrin məhz xarici investisiya hesabına həyata keçirilməsi əsas prioritetlərimizdəndir. Hazırlanmış yaşıl enerji zonası konsepsiyası investorlarda daxil olmaqla hər kəs üçün bu bölgəni ekoloji cəhətdən təmiz enerji ilə təchiz edərək böyük miqyaslı fəaliyyətin aydın mənzərəsini yaradır. Bu ərazilərdə yaşıl xarici sərmayə qoyuluşunun ilk nümunəsi 240 megavat gücündə günəş elektrik stansiyası üzrə BP ilə əməkdaşlığımızdır. Təhsil naziri Emin Əmrullayev rayon təhsil şöbələrində çalışanların taleyinin necə olacağını aydınlıq gətirib. Nazir dövlət başçısının dünən təhsillə bağlı imzaladığı sərəncamlara dair brifinqdə bildirib ki, regional idarələrin yaranması rayon şöbələrinin ləğv edilməsi demək deyil. Həmin rayon təhsil şöbələrində işləyən işçilərin əgər daimi dövlət qulluğu müqavilələri varsa, təbii ki, onlar yeni strukturda işlə təmin olunur. Yəni, əgər hansısa nöqsanı yoxdursa və yaxud hansısa ciddi bir pozuntuya yol verilibsə, amma əmək qanunvericiliyi bu dəqiqə həmin adamların ixtisar edilməsini və işsiz qalması ilə bağlı da işlə bilmir və bizim strukturda belə bir planımız və ya fikrimiz yoxdur. Yəni, məsələn, mahiyyət etibarilə həmin adamlar yeni strukturda işlə təmin olunacaq. Sadəcə olaraq bu regional idarədə olacaq, yoxsa yerli idarə etmə sektorunda olacaq həmin regionun. Yəni, struktur bundan ibarət ki, regional idarə yaradılır, amma onun yerlərdə olan təhsil bölmələri və yaxud sektorları saxlanılır. Bu dəqiqələrdə aldığımız bir məlumatı diqqətinizə çatdıraq. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində ləğv edilmiş kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun sabiq icraçı direktoru Vüqar Səfərli və müvafiq vəzifələrdə çalışmış digər şəxslərin cinayət işi üzrə məhkəmə iclası keçirilib. Hakim Azər Paşayevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Vüqar Səfərli cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 10 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. O, 3 il dövlət orqanlarında vəzifə tuta bilməz. Proses davam edir. Qeyd edək ki, cinayət işi üzrə Vüqar Səfərli barəsində məhkəmənin qərarı ilə həbs, digər şəxslər barəsində isə polisin nəzarəti altına vermə qəti imkan tədbiri seçilib. Cinayət işi üzrə Medianın İnkişafı Agentliyi zərər çəkmiş qismində tanınıb. Sosial media platformalarında konkret faktlara əsaslanmayan müxtəlif qərəzli məlumatların sensasiya naminə davamlı surətdə yayılmasına görə Abuşov Zamiq Hidayətoğlu, Mahmudov İlqar Mehmanoğlu, İbrahimov Mehdi Nazimoğlu, Səfərsoy Rıza Əlioğlu baş prokurorluğa dəvət edilib. Hərəkətlərinin qanunsuz xarakteri diqqətlərinə çatdırılaraq onlara analoji fəaliyyətlərinə görə gələcəkdə barələrində daha ciddi tədbirlər görüləcəyi izah edilib və xəbərdarlıq olunub. Bundan başqa, media nümayəndəsi Məmmədov Səxavət Maqsudoğlunun sosial media hesabında ölkənin hərbi strukturlarının fəaliyyətinə dair yayımlanması qanunla qadağan edilən məlumatlar yerləşdirməsi faktına görə 500 manat məbləğində inzibati cərimə tənbihi tətbiq edilib. Həmçinin intiharı problemlərin həlli üsulu qismində təbliğ edən, onu əsaslandıran, təhrik edən, törədilməsi üsullarını izah edən məlumatların qanunsuz olaraq yayımlanmasına görə ölkə az, manevr az və digər internet informasiya ehtiyatlarının hər biri barəsində 1500 manat məbləğində inzibati cərimə tətbiqi tətbiq olunub. Bu ilin yanvar-noyabr ayları ərzində kənd təsərrüfatı məhsullarının ümumi istehsal həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə 3,8%, məhsul ixracı isə 13% artıb. Bakıda keçirilən Agrobiznesin inkişafı forumunda daha hansı məsələlərdən bəhs edilib, izləyək.
İşğal altında olan torpaqlarımızın azad edilməsi, bölgədə kənd təsərrüfatının bərpası və yenidən inkişaf etdirilməsi üçün imkanlar yaradıb. Bu fikri Kənd Təsərrüfat Naziri İnam Kərimov Bakıda keçirilən agrobiznesin inkişafı forumunda bildirib. Onun sözlərinə görə, kənd təsərrüfatı təyinatlı torpaqların səmərəli istifadəsi məqsədi ilə həmin torpaq sahələrinin icarəyə və istifadəyə verilməsi mexanizmi təkmilləşdiriləcək. Eyni zamanda kənd təsərrüfatı məhsullarının ixracı üzrə prosedurların sadələşdirilməsi, ixrac yönümlü aqrar istehsal mallarına gömrük və vergi güzəşlərinin tətbiqi də nəzərdə tutulur. Hazırda azad olunmuş ərazilərdə mühüm infrastruktur layihələri, həmçinin kənd təsərrüfatının inkişafına da dəstək göstərəcəkdir. Xüsusilə sənaye parklarının yaradılması bu baxımdan əhəmiyyət kəsb edir. Araz Vadisi İqtisadi Zonası Sənaye Parkı, Ağdam Sənaye Parkının fəaliyyətə başlaması aqrar emal sənayesinin inkişafını təşviq edəcəkdir. Aqrar sektorun inkişafı istiqamətində həyata keçirilən islahatlar, kənd təsərrüfatı məhsulları istehsalçılarına edilən güzəş və yardımlar ölkə iqtisadiyyatında bu sahənin inkişafına yönəlib. Agrobiznes sahəsində aşağıdakı çağırışları qeyd etmək istərdik. Torpaq sahələri və su resurslarının effektiv istifadə olunması, əlavə dəyər yaradacaq istehsal sahələrinin qurulması, o cümlədən aqrar sektorda emalın dərinləşməsi, ixrac imkanlarının artırılması və yeni ixrac kanallarının tapılması, müasir texnologiyaların tətbiqi və elmi yanaşma, dövlət özəl tərəfdaşlığı imkanlarından istifadənin genişləndirilməsi, klasterləşmənin tətbiq edilməsi, sahibkarların marifləndirilməsi işinin daha genişləndirilməsi. İnanıram ki, bugün forumda aparılacaq müzakirələr və səsləndiriləcək təkliflər agrobiznesin inkişafında faydalı olacaqdır. Forumda aqrar sahənin investisiya imkanları və yeni çağırışlar, bank sektorunda agrobiznesin maliyyələşdirilməsi təcrübəsi barədə də müzakirələr aparılıb. Həmçinin aqrar sahədə sahibkarlığın inkişafı və bu sahəyə dövlət dəstəyi məsələləri də diqqət mərkəzində olub. Xanlar Metiyev, Narağazadə, İTV Xəbər. Son 3 ay ərzində paytaxt Bakıda 3000-ə yaxın şam ağacı kəsilib. Amma bu dəfə bu addım ekologiyanın qorunması məqsədi ilə atılıb. Belə ki, paytaxtda qurumuş, gövdəsində xəstəlik müşahidə olunan ağaclar utilizasiya edilir, onlar bəziləri hətta kökündən qoparılır. Onların yerinə isə yeni ağaclar əkilir. Daha ətraflı əməkdaşımız Hürü Əliyeva məlumat verəcək. Paytaxt ərazisində bəzi ağacların quruması halları aşkar edilib və həmin ağaclarda göbələk xəstəliyinin olduğu müəyyənləşib və bunun qarşısının alınması üçün ağacların utilizasiya prosesi aparılır. Belə ki, ağaclar kəsilir və kökündən çıxarılır. Onların yerinə isə yeni ağaclar əkiləcək. Paytaxtın bir sıra ərazilərində uzun müddət əvvəl əkilmiş şam ağaclarının bir sıra növlərinin quruması müşahidə olunmaqdadır. Bu da dövlət qurumları və sakinlərin ciddi narahatlığına səbəb olub. Ağaclarda olan göbələk xəstəliyinin fəsadlarının aradan qaldırılması, başqa ağaclara keçməsinin qarşısının alınması və yaşıllıq sahələrinin qorunması üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyi mütəxəssislərinin rəyi əsasında xəstə qurumuş ağaclar çıxarılır. Eyni zamanda digər ağacların qorunması tədbirləri də görülür. Onlar tərkibində mis olan xüsusi dərman preparatları ilə dezinfeksiya edilir. Mütəxəssisə müraciət etmək lazımdır. Mütəxəssis də oturub ağacın hansı xəstəliyidir, o xəstəliyə qarşı özünün dərmanı var. Bunların yerinə gəndə şam ağacı əkmək lazımdır, ancaq qulluq eləmək lazımdır. Son 3 ay ərzində Bakı şəhərində 3000 ədəd şam ağacı kəsilərək utilizasiya edilib. Şəhərin müxtəlif ərazilərində monitorinqlər keçirilir və xəstə ağacların yerləri müəyyən olunur. Və bunu xüsusi qeyd eləmək istəyirdim ki, operativliyin təmin olması məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən verilən müvafiq rəylər qısa müddətdə təmin edilir və buna paralel olaraq bizim Yaşıllıq Təsərrüfat Birliyi tərəfindən də ağacların götürülməsi və eyni zamanda utilizasiyası həyata keçirilir. Hazırda paytaxt ərazisində xəstə, qurumuş, utilizasiya ediləcək ağacların siyahısının hazırlanması işləri davam etdirilir. Bu işlər mərhələli şəkildə Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi tərəfindən həyata keçiriləcək. Hürü Əliyeva, Zaur Ağamir, İTV Xəbər. Bugünlük sizə çatdıracaqlarım bunlardan ibarət idi. Sağ olun, salamat qalın.